Füzulinin Qacar, Cəbrayılın isə Quyucaq və Şeybək kəndləri minalardan təmizlənir. Minaların və döyüş sursatlarının zərərsizləşdirilməsinə Türkiyədən gələn istehkamçılar da qoşulub. Əməliyyatlara Azərbaycan və Türkiyədən olan piyada istehkamçılarla bərabər xüsusi təlim görmüş itlər və Türkiyədən alınan memat tipli mina təmizləyən maşınlar da cəlb olunub. Türkiyə silahlı qüvvələrindən gəlmiş mühəndis istehkamçılarının fəaliyyətini eyni zamanda da Azərbaycan ordusunun mühəndislərinin mina ərazilərinin işğaldan azad olmuş ərazilərin minalardan və partlanma məhsulatlarından təmizləməsi prosesini əl ilə və təlimitlər ilə eyni zamanda da Azərbaycan ərazisinə yeni daxil olmuş texniki avadanlıqlarla bu təmizləmə prosesini işıqlandırmaqdır. İndiyə qədər Azərbaycana gətirilən 10 mexaniki mina təmizləyən maşın işğaldan azad edilən ərazilərdə mina təmizləmə işlərinə cəlb edilib. Bu texnikalar ərazinin quruluşundan asılı olaraq 25 santimetr dərinlikdəki minanı zərərsizləşdirə bilər. Memat tipli texnikalar bildiyimiz kimi 20 ədəd alınması planlaşdırılıb, onun tam yarısı Azərbaycanə gətirilib və hazırda işğaldan azad olunmuş ərazilərdə min və partlama uçdurucu susatlarının təmizlənməsi tapşırığını yerinə yetirir. Bildiyimiz kimi bu memat tipli texnikalar ölkəmizdə ərazilərin təmizlənməsində həmin sürətli hərəkətini çox gözəl bir effekt verir və insanların təhlükəsiz məsafədə olub idarə edilməsi üçün daha gözəl effektlidir. Minalardan, partlanmış döyüş sursatlarından və digər məmlərdən təmizlənməsində iştirak edirəm. Özüm 44 günlük vətən müharibəsində iştirak etmişəm. Həmin Müharibədə düşmənin mühəndis maneələri məhv etməkdə, texnikalara və şəxsi heyətə keçid açmaqla müharibədə iştirak etmişəm. Mexaniki mina təmizləyən maşınlar, təlim görmüş itlər və mühəndis istehkamçıların birgə fəaliyyəti nəticəsində indiyədək 7000 hektardan artıq ərazi mina və partlamamış hərbi sursatlardan tam təmizlənib.